Bunun üzerine bacardıkça ağırlık koyun ki bunun suyu sıkılsın, acı suyu tökülsün. Ve bu bir gün belə qalmalıdır. Nələrin var olsun, amma. Demək, bu badımcan bir gün göstərdiyimiz üsulla qaldı və səhəri gün biz bunu səhər tezdən bir buğum qaynatdıq. Yenə üzərinə ağırlıq qoyduq, bu suyunu süzdü. İndi də keçirik içini doldurmağa. Demək, bunu da bir gün saxlamışıq içliyi, dünəndən hazırladıq. Biber də əlavə elədik. Sarımsaq, kök, kələm, qırmızı biber, cəfəri. Başqa nə vardı? Nanə. Ay, yox, nanə. Tutuyuruq içini. Təzədən bunu doldururuz. İki də dozdudur, dozdudur. Bu sirke badımcanı olacaq.